Əssəlamu aleykum və rəhmətullah dəyərli müştərilərimiz. Allah sizə bərəkət versin. Deməli Ukraynada, Donetsk şəhərində yaşayan bizim həmyerlimiz var, müştərimiz. Bu onun sifarişləridir. Hazırlamışıq və inşallah göndərəcəyik ona. Deməli bunlar nədir? Bunlar utindi kapsullarıdır 3 ədəd. Sonra qaracirə yağlarıdır, soyuq sulla sıxılmış və çətinə toxumunun soyuq sulla sıxılmış yağlarıdır. Deməli bunlar ələxüsus xərçəng xəstəliyinə qarşı gözəl vasitələrdir. Oradakı bizim həmyerlimiz Allah ona şəfa versin, bu xəstəlikdən əziyyət çəkir və bizdən bunları sifariş verib istəyir. Biz də hazırlamışıq, inşallah göndərəcəyik. Allah müştərimiz üçün xeyirli etsin. Siz də sifariş vermək istəyirsinizsə 055 805 68 64 nömrəsinə yazın və ya zəng edin. Bir daha deyirəm, utindi kapsullarıdır, qaracirə yağları soyuq sulla sıxılmış və çətənə toxumunun yağı, yenə soyuq sulla sıxılmış. Belə. Əssəlamu aleykum və rəhmətullah.